Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanın tanınmış alimi, araşdırmacı Yadigar Türkel vəfat edib. Bir az axar azı istinadla xəbər verir ki, bu barədə Türkelin yaxınları məlumat veriblər. Onun koronavirustan öldüyü bildirilir. Allah rəhmət eləsin. Müğənnə Ayan Babakişiyeva sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Bir az xəbər verir ki, Ayan Instagram hesabında Nadir Qafarzadə ilə səmimi fotolarını paylaşıb. Onun paylaşımı diqqət çəkib. İzləyicilərin əksəriyyəti onların bu görüntüsünü bir mənalı qarşılamayıblar. Həmin fotoları təqdim edirik.